Bugün baş prokurorluq qarşısına yığışan Saatlı rayon sakinləri onların aldadılaraq adlarına vergi borcu yazılmasına etirazlarını bildiriblər. Belə ki, kənd təsərrüfatı mallarının alınması adı ilə İqtisadi İnkişaf Nazirliyinin nəzdində olan Land Logistik MMC tərəfindən vətəndaşlarla müqavilə bağlanılıb. Lakin daha sonra külli miqdarda vergi borclarının olduğu xəbərini alan vətəndaşlar aldadıldıqlarının o zaman fərqinə varıblar. Təfərrüatlar video reportajda. Əli İsmail Yahiroğlu. Bizim şikayetimiz dövlətimizə qarşı dövlətli cinayət törədilib. Sadə vətəndaşlar aldadaraq onlara külli miqdarda vergi borcu yüklənilib. Mən biraz geniş danışım. Saatlı rayonunun burada bu saat 3 kəndin nümayəndəsi var. Saatlı rayonunun Əliyabad, Məmmədabad, Şirinbəyli kəndlərinin nümayəndələri gəlib bura. Tələbimiz ayrıca deyəcəm tələb, amma şikayətimiz nədəndir? Land Logistics MMC şirkəti və Internetal Logistics MMC şirkəti tərəfindən bu sadə vətəndaşlar aldanılıb. Həmin şirkət gəlib bizimlə müqavilə bağlayıb ki, sizin məhsullarınızı götürəcək. Nar məhsulunuzu, qafil məhsulu, kənd təsərrüfatı dövlət tələbi ilə ki, kənd təsərrüfatı məhsulların vətəndaşların alın. Biz də müqavilə bağlamışıq ki, Allah qüsusə bizim gəlib məhsullarımızı alacaqlar. Lakin üstündən 3 ay, 4 ay məhsul vaxtı gəlib zəng eləmişik, deyib ki, xəstəyəm gəlib götürənmərəm. Bundan da bu 2020-ci il olub. 2021-ci ildə bizə vergi borcu gəlib. Vətəndaşların demək olar əksəriyyətlə vergi borcu gəlib. Saatlı rayon prokurorluğundan. Sonra vergilər nazirinə müraciət eləmişəm. Sonra Respublika prokurorluğu əlavə. Nəticə hələlik demək 36-cı ayda Saatlı rayon prokurorluğundan. İndi 7-ci ay. 1 ay. Gözləmirsiniz də, elə dalbadal şikayət edirik. Bilsən niyə görə? Səbəb, bir dəqiqə. İcazə edir, sizin sualınıza cavab verim, çox gözəl sual verir. Məsələçi, babam vətəndaşa vergi borc gəlib 15 gün və deyir ki, sən 5 gün vaxt verirəm. 5 gündən vergi borcu ödə. Vətəndaş, and olsun Allaha qardaş, sən də bizim qardaşımızsan, dəxili yoxdur. Hamımız vətənin övladıyıq. Vətəndaş özünü öldürmək istəyir, mən 15 min borcu haradan ödəyim? Özə acından ölən adamlardır, kasıb adamlardır. Məktublar burada. Vergi Nazirliyinə gedmişik hamımız. Vergilər Nazirliyinin həm rayon şöbəsinə, həm də Əlbayramlı 5 nömrəli mərkəz var. Bura hamımız məlumat vermişik ki, bizim bu şey... Özünü yorma, müraciət eləməyə gəlməsi. Hə, eləyəcək. Sözdə bir dən qəbul eləsində müraciəti verilə də, nə var ki burada? Hə, də, necə... Yaxşı, nə olur ki? Allah kimi sakitləşdə. Hə, sakitləşdə. Mən səni salıb qəbul, siz gözləyəm. Və hamımız girəyində, gəl. Siz özünüzü deyərsiniz, mən danışaq. Gedib qəbula görüm. 1 milyon 100 min nə qədər, nə gəlib, nə o qədər gəlib, 89 min gəlir vergisi gəlib. Amma ki, halbuki adam rəhmətə getməmişdən bir gün qabaq, pensiya verilməmişdən bir gün qabaq. Ölürsə, pensiya verilmir. Amma 9 ayda adam rəhmətə gedib, buna məktub gəlir, vergi gəlir. Vergilər Nazirliyinə də orada bizim öz vergilərimizə müraciət eləmişik. Hələ keçmiş nəticə yoxdur. Gəlməliyik də mən sizə bunu deyirəm ki, rəhmətə gedib, Allah rəhmət eləsin. Siz onu müraciət eləməliydiniz, vergi dairəsinə ki, bu adam rəhmətə gedib, onlar onu... Müraciət eləmişik. Özümüz əslində də müraciət eləmişik. Yəni ki, sadəcə bizim şikayətimiz odur, tələbimiz odur ki, bu adam 40 nəfərə yaxın, yəni bizə məlum olan hələ 40 nəfərə yaxın vətəndaşın hüquq pozur. Robotçasına bizim yəni icazəmiz olmadı. Adımıza Balayev İbrahim Hüseynov şirkət də hansısa bilmirəm. Bizlə müqavilə bağlı. Bunların projesi Logik MMC'dir. MMC şirkəti. Deyilənlərə görə kənd təsərrüfatı İqtisadiyyat Nazirliyi yanında şirkət. Yəni o şirkətin ofisini filan bilirsiniz. Bağlayıblar ki, malımızı götürəcük, malımız da qalıb yerdə xarab olub, nəticədə bizə külli miqdarda da pullar yüklənib, vergilər gəlib. Bizim tələbimiz nədir ən əsası? Artıq dərəcədə xahiş olunur, bütün yerlərə şikayət göndərmiş, hələ cavab gəlməyib. Həmin adamı axtarışa versinlər, tapsınlar. Tapsınlar görə bu nə oynayırdı bizim başımıza gətirir. Pıl alıb çıxıb gedib qamaz qalıb. İnandığınız Allah'a and olsun, bu oyuna göre xəstəliyi var. Bu pulu almayalım, hep bize vergi gelir. Aynı 23 günü, biz de öyle bir pulu kalmışım böyle kendimden. Biz Allah'ın bütün mesullarını aldı, harap oldu. Yerine götürdü, mesullarını yıldı, harap oldu mesullarını. Siz esasın ne mesulları? Nar mesul, anca nara, nara mesul. Anca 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 nara m
da gəlməkdə davam edir. Müharibə ərəfəsində sadəcə istifadə edirlər, zamanlar istifadə edirlər. Bu sırf prezidentimizin siyasətinə kölgə salır. Bak, bunların bu hərəkətləri. Bakalım, nar satışına sırf... görə bizə vergi hesablanmır. Yəni bizə, bizim cəmi məsələn 40-30 avadınlarımız var. Biz onu hər il satırıq da. Ona görə bizə vergi çıxılmır. Sadəcə bu külli miqdarda bizim adımıza saxta yoluna. Alqı satqı yoluna. Məsələn, şəxsən mənim adıma 104 minlik manatdır. Yəni mal alqı satqı edir. Bəli, 300 min də bizimdir. Və 300 min məsələn belə vətəndaşlara belə gəlir. Mənim qapımda 25 ağac nar ağacı var da. Mən yazıblar ki 26 ton, 16 ton nar vermişsən. 25 ağacı 26 ton nar məhsul verə bilər. Yox, verə bilmir. Bunda yazıb o. İndi gedirik vergilər nazirliyinə. Kim qəbul edirsiniz? Qəbul şöbəsi müdürü ilə burada qanun izah elədilər ki, yəni gedik qaydaya görə müraciət etmək lazımdır. Ona görə də gedib vergilər nazirliyinə. Həmən adam bunları dolandırıb. Yox, yox, aidiyyatı üzrə orada ayrıca bir nazirlikdir, ölkənin bir təşkilatıdır. Gedin müraciət elə. Bir dəqiqə adamım, səndən ölkənin mən bir siyasətdən aksakal adamam. Mən bircə tələbim var, bir yoldaşların hamısına tələb olur. Bu adamı versinlər, axtarışa tapsınlar. Tələbiniz o ola bilər ki, sizə qanunsuz vergi borcu yaranır. Bəli, bəli. Düzdür. Gedin vergilər nazirindən müraciət edin, qoyun araşdırın. Araşdırılmalıdır, onun vergi araşdırın. Prokurorun vergiyi araşdırın. Maaşlara stop qoyurlar. Maaşa stop qoyurlar. Gedin vergilər nazirindən ona müraciət edin. Buyurun. Gidin. Gidin. Mən elə belə yalan deyirəm.